Zaqatalada ötən gün saat 23:00 radələrində piyadanın vurulması ilə nəticələnən yol qəzası olub. Zaqatalı rayonu Çobanköl kənd sakini 1992-ci il təvəllüdlü Bədəlov Eyvaz Mahiroğlu idarə etdiyi 10FF244 dövlət nömrə nişanlı VAZ-2106 markalı avtomobillə 1990-cı il təvəllüdlü Fəda kənd sakini Cəfərov İsrafil Bəhrəmoğlunu vurub. Xəsarət alan şəxs dərhal Zaqatala Mərkəz rayon xəstəxanasına çatdırılıb. Xəstəyə qapalı kəllə beyin travması, sağ bud oynağının sınığı diaqnoz qoyulub. Hazırda xəstənin vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı Zaqatala rayon polis şöbəsində araşdırma aparılır. Xəstənin müayinə zamanı qapalı kəllə beyin travması, beyin sirkələməsi, sol qamış sümüyünün orta üçdə birinin qəlpəli yer dəyişən sınığı, sağ topuq sümüklərinin yer dəyişən sınığı diaqnozu qoyulmuşdur.